Dördüncü dərsdə hər birinizi xoş gördük. Beşinci sinifin riyaziyyatının dördüncü mövzusu. Çoxlular mövzusudur. Çox asan mövzudur. Çoxlular mövzunu biz kəsişməni, birləşməni, alt çoxluğu, boş çoxluğu öyrənəcəyik və həmin bu çoxluqların Euler-Venn diaqramı sayəsində işləmə yollarını öyrənəcəyik. İlk öncə gəlin görək, çoxluq nədir? Yəni, ümumiyyətlə, toplu halda olan bir neçə əşyanın, bir neçə ünsürün bir yerdəki topluluğunu biz çoxluq adlandıra bilərik. Məsələn, insanlar topluluğu, toplusu, maşınlar toplusu, şəhərlər toplusu, ağaclar toplusu, bitkilər toplusu, vərəqlər çoxluğu. Yəni bu sayı birdən artıq, ikidən artıq olanlara biz artıq çoxluq deyə bilərik. Bir də var boş çoxluq. Yəni boş çoxluq anlamında nəzərə alsaq, yəni necə tutaq ki, deyə bilərik ki, 11-ci siniflər, 11-ci sinif şagirdlərinin arasında yaşı 6 yaşdan kiçik olan uşaqlar yoxdur axı. Deməli, nədir boş çoxluqdur? Məsəl üçün, qara rəngli şarların içərisində ağ rəng olan şarların sayı yoxdur axı. Deməli, hamısı qaradırsa, bu ağ yoxdursa, onda boş çoxluqdur. Yəni, heç bir elementi olmayan çoxluğa biz boş çoxluq deyəcəyik. İlk öncə gəlin biz baxaq görək birləşməsi necə olur. Çoxluqların birləşməsi deyil de, verilmiş çoxluqların bütün elementlərinin birlikdə toplu halda ifadəsidir. Burada bir dənə qayda o ki, təkrar olunan elementləri yazmayacaqsınız. Təkrar olunan elementləri yazmayacaqsınız. Və burada həmin bu mötərizələr biz transkripsiya kimi ifadələrdir ki, biz bunu ən çox, bu mövzu daha çox istifadə edəcəyik. Bir də tənlilər sistemində 7-ci sinifə gələndə. Hələlik ən çox burada olacaq. Deməli, İki çoxluq verilir və bizdən bu çoxluqların birləşməsi soruşulur. A çoxluğun elementləri 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. B çoxluğun elementləri 4, 8, 10, 12, 14, 16. Burada baxıram ki, eynilər hansılardır? 4, 8, 10. Hər ikisini işarələyirəm, hər iki çoxluqda. Lakin hər birindən bir dəfə istifadə edəcəm. Və bütün çoxluqdakı elementləri bir yerə yığıram və kiçikdən böyüyə 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 12, 14, 16. Fikir verin, 4, 8, 10'u 2 dəfə yazmadım. Bir başqa nümunə. A çoxluğumuz 3, 8, A, B, C. B çoxluğumuz isə A, B, 7, 9 ifadəsidir. A ilə B-nin biz birləşməsini istəyirik. Və birləşmə işarəsi nədir? U. Smiley ilə yadda saxlaya bilərsiniz. Birləşmə U-dur, kəsişmə körpü kimi olacaq. A ilə B-nin birləşməsinin ifadəsi. Baxaq, burada hansıdır? Eynilərin altına xətt çəkin və bunları hərəsindən bir dəfə istifadə edəcəm. A, B, C, 3, 8, 7, 9 və bunu sıralama kiçikdən böyük 3, 7, 8, 9, A, B, C kimi də yaza bilərik. Bir başqa nümunə. M çoxluğuna baxaq. M çoxluğunda Q, E, N, A. B çoxluğunda isə E, A, 3 ifadələr var ki, indi biz bunun birləşməsini istəyir. Eynilərin altından xətt çəkdim. E və A-nın. İndi isə bir yerə yığaq. Q, E, N, A, 3. Bir başqa nümunə. K çoxluğu verib 6, 12, 18, 24, 30, 36. T çoxluğu 12, 24, 48, 56. Burada təkrar olunan elementlər hansılardır? 12 və 24. Hər ikisində var. Deməli, mən bunları bir dəfə yazsam. K ilə T-nin birləşməsini yazıramsa, bütün elementləri yazmalıyam. Kiçikdən böyüyə yazmalıyam. Təkrar olunanı bir dəfə 6, 12, 18, 24, 30, 36, 48, 56. Keçək o biri səhifəyə. Çoxluqların kəsişməsi. Birləşməni dedi, kəsişmə. Əslində, kəsişməni birləşmənin içində demiş olduq. Ancaq sətir altı dedi. Niyə görə? Orada biz bəyəqlərini inirdik, işarələyirdik, eynləri götürürdük. Bu da onun kimidir. Kəsişməsi deyəndə nəyə nəzər? Verilən çoxluqların kəsişməsini tapmaq. Bu çoxluqlarda eyni olan elementlərin göstərilməsidir. Təkrar olanlar bir dəfə yazılır. Sadəcə bir dənə inirsiniz. Biz bəyəqlərin hamısını bir yerə yığırdıq. Amma indi sadəcə eyni olanları götürəcəyik. Baxın işarəsinə, körpü misali. Biz baxıram, kəsişmə, körpü, heliyyatı saxlama olar. A çoxluğunun elementləri 1, 3, 5, 7, 9, 11, 13. B çoxluğunun elementləri 3, 7, 11, 14, 17. Baxıram hər iki çoxluğa. A ilə B çoxluğunda eyni olan elementlər 3, 7 və 11-dir. Hər ikisində var. Deməli, bu kəsişmədir. Yəni, hər iki çoxluğun ortaq cəhətidir.
O zaman biz götürəcəyik ana beynin kəsişməsini 3-7-11. Kəsişməni biz belə də nəzərə ala bilərik. Tutaq ki, deyirik ki, məktəbin bütün sinif şagirdləri var. Bir de məktəbin 9-cu, 10-cu, 11-ci sinif şagirdləri var. Bir başqa məktəbdə bütün sinif şagirdlərini nəzərə alalım. Digər məktəbdə 9, 10, 11. Bəs bunların kəsişdiyi nöqtə hansıdır? Birinci nöqtə hər birinin şagirdi olmağı. İkinci isə bütün siniflər deyəndə də 9, 10, 11 bunun içərisində də var. Digər məktəbdə 9, 10, 11 də var. Deməli, ortaq cəhətlər oldu. Hər məktəbin 9, 10, 11 sinifləri olmağı. Bir başqa çoxluğu da baxaq. N çoxluğun elementləri 3, 4, 5, A, B, C, D. N çoxluğu 4, 5, 6, A, M, K. Bizdən M ilə N-in kəsişməsini soruşur. Kəsişmə nə idi? Hər iki çoxluğu da eyni olan elementlər. 4, 5, A. Deməli, 4, 5, A. L, T çoxluğu verib. 3, 6, 9, 12, 18, 24. 6, 12, 24, 36. Bizdən nə istəyir? Kəsişmə istəyir. Kəsişmə nədir? Hər ikisində eyni olan 6-lar, 12-lər, 24-lər. Qırağa yazdıq. Mən bilən birləşmə kəsişmə çox asan olur deyə yadda qalar. Bir de var ad çoxluq. Əgər bir çoxluğun bütün elementləri digər çoxluğun daxilində olarsa, yəni digər çoxluğa aid olarsa, birinci çoxluq digərinin ad çoxluğudur. Boş çoxluq bütün elementlərin ad çoxluğu olur. Onu yazırsaq, çünki bütün elementlərin içində heç bir element olmayan çoxluq mütləq ki var da, yəni bu boşluqdur. Baxıram A çoxluğun elementlərini 3, 8, 11, 12. B çoxluğun elementləri 1, 2, 3, 8, 9, 11, 12, 13. Burada A B-nin ad çoxluğudur. Yəni A B-nin içindədir. Bir başqa nümunə A 1, 2, 3, 4-dür. B çoxluğu 1, 2, 3, 4, A, B, C. A'nın hamısı B'nin içində var. Yenə A B-nin ad çoxluğudur. İndi isə gələr Euler-Venn diaqramı ilə göstərək. Bəs niyə görə bunu Euler və Venn diaqramı adlandırırlar? Yəni bunu tarixə necə düşüb? Onu da deyim sizə. Bu Euler və Venn hər bir ayrı arada bir alimlərdir və hər birinin vətəni tamamilə başqadır. Yəni biri İngiltərə, biri İspaniya kimi ölkələrdə yaşayır. Bunlarda fərq necə olub? Hər ikisi şuraya məlumatlandırıb ki, biz bu çoxluqların ifadəsini tapmışıq. Ancaq hər ikisi eyni vaxtda dediyi üçün heç birinin haqqı düşməsin deyə hər bir alimin adının sadəcə soyadları yox, sadəcə adları çoxluqda ifadə olunmuşdur. Euler və Venn. Yəni niyə görə Euler birinci, Venn ikinci olmağı onları hər zaman problem yaratdığına görə, yəni hər zaman narahatçılıq yaradıb. Sadəcə əlifba sırasına nəzər alırlar ki, E birinci, V ikinci daha sonra gəldiyi üçün bu cür yazıblar. İndi isə gəlin görək nə. Əvvəl ilk öncə yazırsam mən bu həmin o Euler-Venn diaqramları dairələr şəklində deyildi. Kvadratlar şəklində idi. Venn-ə görə isə üçbucaqlar şəklində qurmuşdu. Yəni bu daha qarma qarışıq olduğu üçün dairə çərçivə ilə olmağı, dairə kimi olmağı daha uyğun görülüb. Son qərar olaraq dairələrlər dayanmışlar. A ilə B-nin birləşməsi deyir. Birləşmə nədir? Yəni A-nın və B-nin bütün elementlərinin toplu halda yazılışıdır. A ilə B-nin kəsişməsi həm A-ya aid olan elementlər olsun, həm B-yə aid olan elementlər olsun. Həm A'nın içində, həm B'nin içində. Baxın bu hissə həm A'ya aiddir, həm B'yə. A'nın B'dən fərqi. Fərq nə idi? Yəni A'da olsun, B'də olmasın. Onda nə olacaq? A'ya olan elementlərdir. Fikir verin, B'nin çərçivəsinə dəymir. Yəni B'yə aid olmur. B'nin A'dan fərqi eynilik onun kimi. B'də var, A'da yoxdur. Bu da qəribədir. A'nın B'dən fərqi, B'nin A'dan fərqi və bu ikisinin birləşməsi. A B'nin ad çoxluğudur. A'nın B'dən fərqi həm eyni zamanda göstərmişəm, həm də B A'nın ad çoxluğu. Yəni B'nin bütün elementləri A'nın daxilində yerləşir. Və 3 dənə olanda nə olacaq? Baxın, bax, 3, bu orta hissə hər üçünə aiddir. Biz bunu çoxlu yaza bilərik. Sadəcə buranı rəyləyərək A'nın B'nin kəsişməsi. Sadəcə buranı rəyləyərək 3-ünün kəsişməsi. Sadəcə bu ikisini rəyləyərək A'nın C'ni. Buranı rəyləyərək B ilə C-nin kəsişməsini göstərə bilərdim. Bu ikisini rəyləyərək B ilə C-nin birləşməsinin A'dan fərqi çoxdur növləri. Gələcəkdə daha çox rastlıca çıxacaq, amma biz burada özümüz taparaq görək rəqəmlərindən nə olacaq. Baxaq, A çoxluğun elementləri görək hansılardır. A'da nələr var? 1, 2, 3. 1, 2, 3.
7, 8, 24, 27. Misal üzrə baxırıq artıq. B çoxluğunda nələr var? Kiçikdən böyüyə doğru düzmək istəyirəm. 5, 6, 9, 11, 12, 16, yox, 15, 16, 17, 23. İndi bizdə nə istəyir? Birinci görə A ilə B-nin birləşməsinədir. A, B-nin birləşməsi. Burada gördüyünüz bütün elementləri bir yerə yığmağımızdır. Balacadan böyüyə 1, 2, 3, 5, 6, 7, 8, 9, 11, 12, 15, 16, 17, 23, 24, 27. A ilə B-nin kəsişməsi nədir? A ilə B-nin kəsişməsi həm A-ya aid olan element, həm B-yə aid olan elementlər. 11 və 12. A-nın B-dən fərqi nədir? Yəni, A-da olsun, B-yə aid olmasın. Baxın, bunlar. A-da var, fikir verin, bura düşməyib. 1, 2, 3, 7, 8, 24, 27. B-nin A-dan fərqi, B-də olsun, A-da olmasın. Hansılarda olar? 5, 6, 9, 15, 16, 17, 23. Sonra eyni bu çoxluq kimi yaza bilərik. A-nın B-dən fərqi, B-nin A-dan fərqinin birləşməsi. Onda bu elementlər, bu elementlər olacaq, bir dənə bunlar olmayacaq. Bugünlük bu qədər.